Həkimlər və televiziya aparıcılarının adından dələduzluq edən şəxs tutulub. Məlum olub ki, həmin şəxs sosial şəbəkələrdə müxtəlif sahələri, səhifələri olan həkim və televiziya aparıcılarının adından istifadə edərək onların dostluğunda olan şəxslərdən pul alıb. Çoxsaylı şikayətlər əsasında polis əməkdaşlarının keçirdiyi tədbirlər nəticəsində onlayn yolla dələduzluq edən Lənkəran şəhər sakini Kəlb Hüseyn Abışov saxlanılıb. Saxlanılan şəxs televiziyaların birində efirə gedən verilişdə qonaq kimi iştirak etmək istəyən həkimləri aldadaraq onların həmin kanalda çıxışını təşkil edəcəyini deyib və bunun müqabilində onlardan pul alıb. Həkimlərin adlarını istifadə edərək bir neçə nəfərdən pul almışam. Həmçinin televiziya çıxışları üçün də bu həkimlərdən pul almışam, ATV kanalına çıxışları üçün. Qeyd edək ki, saxlanılan şəxs əvvəllər dələduzluq etdiyindən barəsində cinayət işi mövcuddur və hazırda iş məhkəmə baxışındadır. Kəlb Hüseyn Abışovun etdiyi sonuncu əməllər barəsində toplanmış material da baxılması üçün məhkəməyə göndərilib. Məhkəmənin qərarı ilə Kəlb Hüseyn Abışov həbs edilib, araşdırmalar davam edir. Gülçin Aslanlı, Gülnar Muxtarqızı, ATV Xəbər.